Rəsmi tarix 6-cı sinif, mövzu 2, İbtidaizma cəmiyyəti. Yer planeti təxminən 5 milyard il əvvəl meydana gəlmişdir. Yerdə həyatın, canlı aləmin yaranması və formalaşması 100 milyon illərlə davam etmişdir. Bu zaman ərzində iqlim, canlı aləm dəfələrlə dəyişmiş, bir sıra bitki və heyvan növləri yox olmuş, yeniləri yaranmışdır. Yer üzündə mövcud olan canlı aləmin ən ailəsi insan sayılır. Maraqlı cəhət odur ki, İnsan yerdə mövcud olan canlıların ən cavanıdır. Yəni, insanların yaranmasına qədər yer üzərində su, torpaq, bitki və heyvanat aləmi mövcud idi. Alt paleolit, yerdə həyatın meydana gəlməsi. İlk insan tipləri təxminən 3 milyon il bundan əvvəl meydana gəlmişdir. Ən qədim insan tiplərinin qalıqlarına Afrika materikində rast gəlinir. Ona görə də Afrikanı insaniyyətin beşiyi adlandırıblar. İlk insanlar müasir insanlardan çox fərqlənirdilər. Onlar iki ayaq üstə gəzə bilsələr də, müasir insanlar kimi sərbəst hərəkət edə bilmirdilər. Onların əlləri sadə işlər görür, alətlər hazırlayırdılar. Əsas əmək alətləri daşdan və daşın köməyi ilə hazırlandığından tarixçi alimlər insan cəmiyyətinin bu dövrünü daş dövrü adlandırırlar. Daş dövrünün ilk mərhələsi qədim daş, yəni paleolit dövrü adlanır. Bacaqlı insan, yəni Homo habilis. Bu insanlar yeriyən zaman qabağa əyilirdilər. Uzun qolları dizlərindən aşağı düşürdü. Alınları dar, beyinləri müasir insanın beynindən iki dəfə kiçik idi. Onlar danışa bilmir, qırıq səslər vasitəsilə ancaq hisslərini, qorxu, sevinç və s. bildirirdilər. Ən qədim insanların ilk əmək alətləri torpağı qazmaq üçün iti uclu ağac, bir tərəfi sındırılmış sivri daş və zərbə vurmaq üçün dəyənək idi. İnsanlar özlərini əmək alətləri hazırlamaq bacarığı onları heyvanlar aləmindən ayırdı. Məhz buna görə də alimlər bu insanlara bacarıqlı insan adı verdilər. İnsanları heyvanlar aləmindən tamamilə ayıran ikinci böyük fərq onların oddan istifadə etmə bacarığı oldu. Qədim daş dövrünün ilk mərhələsindən başlayaraq insanlar oddan istifadə etməyi öyrəndilər. İlk vaxtlar onlar ildırımın çaxaraq ağacları yandırması, vulkan püskürməsi nəticəsində meydana gələn oddan istifadə edirdilər. Digər canlılar kimi insanlar da yaşamaq üçün qidalanmalı idilər. Qidalanmaq üçün onlar torpağı ağacla, daşla qazıb yeməli, bitki kökləri tapmalı idilər. Ağaclardan meyvə dərir, quş yumurtalarını toplayırdılar. Belə məşğuliyyət yığıcılıq adlanır. İnsanlar dəyənək, əl çapacaqları ilə müxtəlif heyvanları da ovlayırdılar. Paleolit dövrü 3 hissəyə ayrılır. Alt paleolit, bacaqlı insanın yaranmasından başlayaraq 100 min il bundan əvvələ qədər, orta paleolit 100 min il bundan əvvəldən 35 min il bundan əvvələ qədər, üst paleolit 35 min il bundan əvvəldən eramızın əvvəl 12-ci minliyə qədər davam etmişdir. Yığıcılıq və ovçuluq insanların ilk məşğuliyyəti idi. Odu qoruyub saxlamaq, yırtıcı heyvanlardan qorunmaq və qida əldə etmək üçün insanlar kiçik dəstələr, qruplar halında cəmləşirdilər. Beləliklə, tarixdə ilk insan cəmiyyəti olan ulu icma yarandı. Zaman keçdikcə insan dəstələri qida əldə etmək, yaşayış və daha əlverişli yerlər tapmaq üçün digər ərazilərə yayılmağa başladı. Qədim daş dövrünün ilk mərhələsindən başlayaraq insan dəstələri dünyanın digər materiklərinə köç etdilər. Qədim daş dövrünün orta mərhələsi, orta paleolit. Təxminən 100 min il əvvəl yerdə iqlim növbəti dəfə dəyişdi. Kəskin soyuqlar başladı. Qış fəslində şiddətli soyuqlar olur, çoxlu qar yağırdı. Yay fəsli qısa və sərin keçdiyindən qar tam ərimir, buza çevrilirdi. Ardınca gələn payız fəsli də soyuq olur, yağışlar qarla əvəz olunurdu. Sonuncu böyük buzlaşma dövrü adlanan bu müddətdə yer kürəsinin şimal əraziləri Avropanın çox hissəsi qalın buz qatı ilə örtüldü. İqlim kəskin dəyişməsi bütün canlı aləmə, o cümlədən insanlara da güclü təsir göstərdi. Ancaq belə şəraitdə iqlimə öyrəşməyə bacaran, yaşamaq və qida əldə etmək üçün bir-birinə kömək edib daha ağırlı fəaliyyət göstərən icmalar sağ qala bildi. Bu dövrdə Neandertal adlanan yeni insan tipi mövcud olmuşdur. Neandertal Almaniyada yer adıdır. İlk dəfə belə insan tipinin skeleti burada tapıldığından həmin yerin adı ilə Neandertal insan adlandırılmışdır. Bu insan tipinin özünə məxsus bədən quruluşu olmuşdur. Sinələri xeyli qabağa çıxmış, başları arxaya doğru uzanmış, çiyinlərinin hərəkəti məhdud olmuşdur. Onlar boyca müasir insandan fərqlənirdilər.
Neandertallar müasir insandan boyca kiçik olsalar da enli kürək və güclü olmuşlar. Buzlaşma insanları süni yolla od əldə etməyi öyrənməyə məcbur etdi. Bu dövrdə onlar çaxmaqdaşını bir-birinə vurmaqla, quru ağac budaqlarını sürtməklə od əldə etməyi öyrəndilər. Kəskin iqlim dəyişikliyi qida əldə etməyin çətinləşməsi insanı daimi düşünməyə, yeni üsullar axtarmağa məcbur edirdi. Bu insanların beyninin inkişaf etməsinə təkan verdi. Beləliklə, üst paleolit dövründə yeni, müasir insan tipi sayılan ağıllı insan, yəni Homo sapiensin formalaşmağı başa çatdı. Ağıllı insanların digər insanlardan əsas üstünlüyü onların düşünülmüş, əvvəlcədən planlaşdırılmış şəkildə fəaliyyət göstərməsidir. Onlar ovçuluqda yeni üsullardan, pusqu ovçuluğu və xəndəkdən istifadə etməyə başladılar. Ağıllı insan, bu insanın beyni, bacarıqlı insanın beynindən iki dəfə böyük idi, o düz qamətli olub, danışıq qabiliyyətinə malik idi. Ağıllı insanlar təbiəti diqqətlə izləyir, ovladıqları heyvanların təsvirini yaşadıqları mağaralara, qayalar üzərinə həkk edirdilər. Beləliklə, insanların mənəvi həyatının bir hissəsi olan incəsənət yaranmağa başlayırdı. Ağıllı insanın formalaşması cəmiyyətin həyatında da dəyişiklik yaratdı. Bircə yaşamağa məcbur olan insan birliyi, yəni ulu icma, qan qohumluğu əsasında formalaşan qəbilə icması ilə əvəz olundu. Qəbilədə birləşən insanlar şüurlu şəkildə bir-birinə qohum olduğunu anlayan və bunu dəyərləndirən insanların birliyidir. Bu dövrdə qadınlar, yəni analar, cəmiyyətdə yüksək mövqe tuturdular. İnsanları həyata gətirən anaya ehtiram və hörmətlər edilirdi. Qəbilənin mühüm məsələlərində kişilərlə bərabər ağbirçək, yaşlı qadınlar da iştirak edirdi. Bu dövr tarixdə ana xaqanlığı, yəni matriarxat adlanır. Orta daş dövrü, mezolit. Qədim daş dövrünü orta daş dövrü əvəz etdi. Qədim daş, yəni paleolit dövründən sonra əmək alətləri və silahlar daşdan hazırlanırdı. Orta daş dövründə iqlim mülayimləşməyə başladı. Orta daş dövründə insanların əsas məşğuliyyəti ovçuluq idi. Buna səbəb, heyvanları uzaq məsafədən ovlamağa imkan verən ox və kamanın ixtira edilməsi oldu. Bu silah insanların ətlə təmin olunmasına şərait yaratmaqla yanaşı, təhlükəsizliyini də artırdı. Qida ehtiyatının artması səbəbindən insanlar ovladıqları heyvanların baralarını öz yanlarında xüsusi düzəldilmiş yerlərdə saxlayırdılar. Beləliklə, heyvanların əhliləşdirilməsinə başlanıldı. Ovçuluq maldarlığın yaranmasına təkan verdi. İnsanlar dənli bitkilərin torpağa düşəndən sonra yenidən cücərib yetişdiyini müşahidə etdilər. Bu bitkilərin yeməli olduğunu bildikləri üçün qadınlar topladıqları dəni torpağa bastırıb üstündən su dökdülər. Müasir dövrdə də insan həyatında mühüm hadisə olan əkinçiliyin ibtidai forması orta daş dövründə meydana gəldi. Yeni daş dövrü, Neolit. Əkinçilik və maldarlığın insanların əsas məşğuliyyətinə çevrilməsi isə yeni daş dövründə baş verdi. İnsanların özünə ərzaq, qida yarada bilməsi ibtidai cəmiyyətin həyatında böyük dəyişiklik yaratdı. Əkinçilikdə toxadan istifadə olunmağa başlandı. Yetişmiş məhsulu yığmaq üçün oraq adlanan alət düzəldildi. Əkinçilik əsasən suya yaxın yerlərdə, çayların ətrafında aparılırdı. Toplanan məhsulu saxlamaq üçün gildən qablar hazırlanırdı. Beləliklə, ilk sənət sahələrindən biri olan duluzçuluq meydana gəldi. Toxuculuq, göndəri işləmə sahələri də yeni daş dövründə ibtidai cəmiyyət həyatının mühüm yenilikləri idi. İnsanların istifadə etdikləri ilk metal mis olmuşdur. Lakin mis yumuşaq metal olduğundan, düzəldilən alət və silahlar tez xarab olurdu. Buna görə də alət düzəldən zaman misi əridib, ona digər metal əlavə etməyə başladılar. Beləliklə, yeni, daha möhkəm metal olan tunc əldə edildi. Tuncdan silah, müxtəlif əmək alətləri və bəzək əşyaları düzəldilirdi. Tunc, insan cəmiyyətinin həyatında təxminən 3000 il istifadə edilən əsas metal oldu. Məhz buna görə də bu dövr tarixdə tunc dövrü adlanır. Tunc dövründə əkinçilik və maldarlıqda bir sıra yeniliklər meydana gəldi. Əkinçilikdə əsas yenilik toxa əkinçiliyinin xış əkinçiliyi ilə əvəz edilməsi oldu. Ağacdan hazırlanan xış torpağı daha dərindən şumlamağa, əkilən bitkilərin yaxşı yetişməsinə şərait yaratdı. Xışın tətbiqi məhsuldarlığı artırdı, xış əkinçiliyi güc və dözüm tələb etdiyindən bu işlə əsasən kişilər məşğul olurdu. Bu dövrdə maldarlıq da inkişaf etdi. Maldarlıq və metal emalında kişilərin çalışması onların cəmiyyət daxilində nüfuzun artmasına səbəb oldu. Nəticədə ana xaqanlığı, ata xaqanlığı, yəni patriarxat quruluşu ilə əvəz olundu.
Əmək alətlərinin təkmilləşdirilməsi nəticəsində məhsuldarlıq da, əhalinin sayı da artdı. Bu dövrdə bir sıra qəbilənin birləşməsi nəticəsində tayfalar yarandı. Tunc dövründə əkinçilik və maldarlıq ayrı-ayrı əmək sahələrinə bölündü. Bu cəmiyyət daxilində əməyin birinci bölgüsü adlanır. Tayfaların bir qismi maldarlıqla, digərləri isə əkinçiliklə məşğul olmağa başladı. Məhsuldarlığın artması, əkinçilik və maldarlıqla məşğul olmayan öz sənəti ilə, yəni toxucu, dulusçu, misgər və s. seçilən insanların peşəkar, sənətkar usta kimi yetişməsinə imkan verdi. Cəmiyyət daxilində insanların, sənətkarların təbəqəsi meydana çıxdı. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi ilə cəmiyyətdə əməyin ikinci bölgüsü baş verdi. Əmək bölgüsündən sonra tayfalar arasında mal mübadiləsi, yəni məhsulların dəyişdirilməsi aparılırdı. Tayfa, eyni dildə danışan, ümumi adət-ənənəyə malik olan bir neçə qəbilənin birləşməsidir. Zaman keçdikcə mübadilə ticarətə bu işlə məşğul olanlar isə daha bir təbəqəyə, tacirlərə çevrildilər. Məhsuldarlığın artması hər bir ailənin ayrı yaşamasına imkan verirdi. Daha işlək, əməksevər ailələr ayrıca təsərrüfat qurmaq istəyirdilər. Belə olduqda, tayfa və qəbilə axsaqqalları icmanın ümumi əkin sahəsini, heyvanlarını ailələr arasında bölürdülər. İndi hər ailənin öz torpağı, iş heyvanı və əmək alətləri var idi. Bu torpaqdan əldə edilən məhsul ailənin özünə çatırdı. Beləliklə, qonşuluq icması yarandı. Qonşuluq icmasına keçid insanlar arasında bərabərsizlik yaratdı. Ailələrin bir qismi varlanır, digərləri yoxsullaşırdı. Düşmənin hücumlarından qorunmaq üçün iri yaşayış məskənləri tədricən qala divarları ilə əhatə olunmuş şəhərlərə çevrilirdi. Bu dövrdə əkin sahələri maldar tayfalar arasında otlaq yerləri üstündə toqquşmalar başlandı. Tayfalar arasında ittifaqlar bağlandı. İri tayfa birlikləri meydana gəldi. Hərb sənəti yarandı. Bu işi bacaranlar tayfanın hərbi başçısı oldular. Qalib gələn, məğlub olan ərazisini və əmlakını ələ keçirir, əsirləri qula çevirirdilər. Ələ keçirilən əmlakın çox hissəsi hərbi başçıya, axsaqqallara və döyüşdə fərqlənənlərə çatırdı. Onlara məxsus təsərrüfatda qullar və yoxsul insanlar işləyirdi. Bu isə cəmiyyət daxilində bərabərsizliyi və təbəqələşməni artırdı. Dövlətin yaranması. Hərbi başçılar və axsaqqallar qanun və qaydaları müəyyən edirdilər. Onlar evləri və geyimləri ilə başqalarından fərqlənirdilər. Tədricən hərbi başçılar hakimiyyəti tamamilə ələ keçirib hökmdara, axsaqqallar isə əyanlara çevrildilər. İbtidai icma cəmiyyətinin dağıldığı ərazilərdə dövlət yaranırdı. Dövləti hökmdar idarə edirdi. Ona tabi olan ərazilər dövlətin ərazisi sayılırdı. Adətən mühüm yerdə salınmış, möhkəm qala divarları ilə əhatə olunan şəhər dövlətin mərkəzi, yəni paytaxtı olurdu. Dövlətin ərazisini və paytaxtı qoruyan ordu idi. Ordu əsasən peşəkar hərbçilərdən ibarət olurdu. Müharibə dövründə azad əhali də orduya cəlb olunurdu. Dövlətin əsas sərvəti paytaxtda yerləşən xəzinədə saxlanılırdı. Xəzinə əhalidən yığılan vergilərdən və müharibələr zamanı ələ keçirilən qənimətlərdən formalaşırdı. Adətən paytaxt şəhərin düşmən tərəfindən tutulması dövlətin süqutu ilə nəticələnirdi. Beləliklə, Tunc dövrünün sonu erkən dəmir dövründə İbtidaizmə quruluşu dağıldı. Dövlətin sxemi. Birinci pillə, hökmdar. İkinci pillə, əyanlar, sərkərdələr, şahinlər, hərbiçilər. Üçüncü pillə, əkinçilər, maldarlar, sənətkarlar, tacirlər. Dördüncü pillə, qullar.